Təşkəsəndə Ulu Öndərin xatirəsini anın mərasimi şəhərin baş meydanında başlayıb. İştirakçılar Heydər Əliyevin abidəsini ziyaret edib əkril qoyublar. Sonra mərasim iştirakçıları Heydər Əliyev mərkəzində ümumili liderin həyatı və siyasi fəaliyyətlə bəhs edən stendlərlə tanış olublar. İcra hakimiyyətinin binasında keçirilən yığıncaqda rayon icra hakimiyyətinin başçısı Əhəd Abiyev, Azərbaycan xalqının ümumili lideri Heydər Əliyevin həyat və siyasi fəaliyyətindən, Azərbaycanın müstəqili tarixindəki rolundan danışıb. Qeyd edilib ki, Ulu Öndərin zəngin təcrübəsi, müstəqil demokratik və hüquqi dövlət quruculuğu yolunda prinsipal və gərgin fəaliyyəti ölkəmizin uğurlu taleyini müəyyən edib. Azərbaycanı düşdüyü siyasi, iqtisadi, sosial və mənəvi böhrandan çıxaran fədakar əməyi sayəsində müasir Azərbaycanın etibarlı bünövrəsini qoyan Ulu Öndərin Dağlar qoynunda yerləşən Daşkəsən rayonunun yüksəlişinə göstərdiyi diqqət və qayğı xüsusi vurğulanıb. Cabir Məmmədov, İlham Məmmədzadə, Səs TV, Daşkəsən.